bütün bu dünyanın, bütün bu deyək ki, xeyir və şərin, yaxşı və pisin, yoxsul və kasıbın, asan və çətinin, zülmət və nurun mərkəzində insanı biz qoysaq, bunlar insana nisbətdə insanın qarşısında duran vəziyyətlər deyillər. Bunları biz sadə primitiv baxsaq, bunlar insanın qarşısında dururlar, insan bunlardan birini seçməlidir. Xeyr, belə deyil. Əslində bunlar insanın daxili və xarici aləmi ilə əlaqədar olur. Və bəzən biz səthi bir baxış keçirsək və bunun əsasında hökm yürütməyə çalışsaq, doğru hökm yürüdə bilmirik. Görürsən ki, bir insan ilk baxışda xoşuna gəlmir. Nəsə onun üz cizgiləri, mimikaları xoşuna gəlmir. Və müəyyən müddətdən sonra onunla tanış olduqdan sonra görürsən ki, yaxşı insan imiş. Zahirdə insanı yoxsul görürsən, amma görürsən ki, batin aləmində zəngin bir insan imiş. Və zahirdə sənə qaranlıq görünən, zülmət görünən bir hadisənin, bir situasiyanın deyək ki, içərisində nur var imiş, işıq var imiş. Necə ki, o cırtdanın nağlında deyilir, işıq gələn yerə tərəf getdilər və bu da nağlın biləndəri, nağlın ağıllısı olan cırtdanın səhvi idi. Ora diqqət etsəniz, o xalq nağlında cırtdan özü qardaşlarına yönəldir o səhv yola və sonra bu onların mübarizələrinə şərait yaradır və o səhv düşünən ağıl hamıdan üstün ağıla çevrilir və qardaşlarına bir dəfə divin əlindən qurtarır, bir dəfə çaydan keçirir və sonra evin yolunu tapmağa kömək edir. Amma ilk olaraq o elə cırtdanın özü idi ki, dedi ki, işıq yanan tərəfə gedək, orada ev olar, gözəl şərait olar, amma it hürən tərəfə getməyək, itlər bizi tutarlar məsələn. Bu baxışla cırtdan fikri irəli sürdü. Həyatda da belədir, yəni biz səthi baxışlarla getməməliyik və yaxşı pisi önümüzdə gördüyümüz kimi, yaxşı pis kimi qiymətləndirməməliyik və bu da doğrudur ki, elə o ağlın üzə çıxmasının, özünü göstərməsinin, çiçəklənməsinin deyək ki, bəlkə də təəssüflə yolu elə buradan keçir ki, səhv də etməliyik. Bir dəfə, iki dəfə səhv də etməliyik və burada ən gözəli o qərar verməyin gözəlliyidir. Qərar verməyin deyək ki, cəsarətidir ki, sonradan doğru qərarlara bizi yönəldir. Səfillər əsərini Victor Hugo böyük yazıcı yazmışdır və orada insanların həyatlarında zahiri səfilliyi, yoxsulluğu gözə çarpdırır və təsvir edir və amma bir tərəfdən baxanda görürsən ki, bu yoxsulluq sadə və kənardan gəlib insanlara, o səfillərə yapışmış bir səfillik deyil, bir yoxsulluq deyil. Bəlkə onların içərisindən də buna bir çağırış var, bununla bir uyuşma var. Buna görə də ilk dediyim kimi insanın, bəşərin bu həyatdakı hadisələr çevrəsinin mərkəz nöqtəsində dayandığını nəzərə alsaq, zülmət və nur, qaranlıq və işıq, xeyir və şər bəşərin, insanın daxilindən və xaricindən gələn bir dalğadır, bir dəyişiklikdir. Yalnız bəşərin, insanın önündə gedən hadisələr deyil, daxildə gedən bir məsələdir. Məşhur, dünyanın məşhur milyarderlərindən, milyonçularından bir fikir oxumuşdum mən. Qeyd etmişdi ki, insanın zənginliyi onun çoxlu pulu olması ilə, var sərvəti olması ilə deyil. Düzdür, burada mənəvi zənginlikdən də söhbət getmir. Adətən deyirlər ki, yox, gərək insan mənəvi cəhətdən zəngin olsun. Xeyr, burada hətta maddi zənginlikdən söhbət gedir. Deyir, bəs o, deyək ki, milyonçunun sözü belə idi ki, bu insanın zənginliyini, yəni əgər istəsək bir milyonçunun gözü ilə, o yolu keçən insanın gözü ilə baxsaq, belə qeyd edirdi öz kitabında ki, əgər istəsək bir insanın zənginliyini bilək
üzə çıxaraq bu insanın daxilində yaradıcılıq, yaradıb qurmaq, pul əldə etmə mexanizmi vardır. Bunun ağlı bu mexanizm üzərində işləyirmi? Bunu belə yoxlaya bilərik. Buna görə də hətta zahirdə yoxsul olan bir insanın da görürsən ki, pul yaratma mexanizmləri ağlında düzgün şəkildə işləyir və bu insan bir gün gedir var sərvəti əldə edir. Görürsən ki, bəzən insan ani surətdə böyük bir məbləğ uda bilir. Yəni uduşda insana düşə bilir və o böyük bir məbləği qısa bir müddət ərzində heçə çevirir və yenə qayıdır əvvəlki o səfil gününə. Burada insanın öz batininə diqqət etmək lazımdır. Yəni insan batindən hansını cəzb edir, batində hansı mövqedə dayanmışdır. Əgər insan öz daxilində deyək ki, zənginlik yaradacaq bir baxışa, bir dünya görüşünə sahib deyilsə, əgər insan öz daxilində hadisələri xoşbəxtliyə tərəf aparacaq, xoşbəxt sonluqları görəcək və bunun üçün özünü hazırlayacaq bir batini vəziyyətə malik deyilsə, o zahirdə də xoşbəxtlik ya gəlməyəcək, ya gəlsə də müvəqqəti onunla bərabər olub oradan köç edib gedəcək onun yanından başqasının yanına. Həzrəti Yusifi balaca olduğu zaman 11-12 yaşında idi. Böyük, güclü qardaşları apardılar deyək ki, çöllüyə, qoyun otarmağa gedirdilər və qısqanclıqdan, hamınız bilirsiniz Həzrəti Yusifin hekayəsini, qısqanclıqdan onu döydülər, onu incitdilər və onu quyunun dibinə atdılar, quyuya atdılar və gəlib atalarına, Yaqub Peyğəmbərə dedilər ki, bəs Yusif ölüb, canavar yeyib onu. Bir karvan gəlib o quyudan su çıxarmaq istəyəndə balaca, gözəl bir uşaq orada gördü və onu oradan çıxardı. Gözəlliyi ilə ətrafdakıları heyran etmişdi və hamı buna baxırdı, mat qalıb baxırdılar buna və təsəvvür edin, tanımadıqları bir uşağı həm istəyirdilər, həm ürəkləri yanırdı və bir nəfər o baxanların içərisində uca səslə dedi ki, bu yazığa, bu məhruma rəhm edin. Bu yazıqdır da, bu hər şeydən məhrum olub. Buna rəhm edin, bundan işiniz olmasın, bunu incitməyin. Hələ 11-12 yaşında olan kiçik Yusif o yüksək ağlı ilə, o Allaha olan etimadı ilə, gələcəyə, xoşbəxtliyə, uğura olan daxili inamı ilə qayıdır, orada ilə özünü göstərir və o şəxsə belə bir cavab verir ki, mən Allahla bir yerdəyəm və hər kəs Allahla bir yerdə olsa yazıq olmaz, məhrum olmaz.